İslam Konferansı Turizm Nazirlərinin 11-ci sesiyasında iştirak edən qonaqlar Heydər Məscidini ziyaret ediblər. Təşkilatın baş katibi Hüseyin İbrahim Taha əvvəlcə məscidlə tanış olub, sonra nümayəndə heyəti namaz qılıb dualar ediblər. Qeyd edək ki, paytaxtımızda baş tutan 11-ci sesiya çərçivəsində bugün həm də üzv ölkələrin turizm nazirləri görüşüb. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin rəhbəri Fuad Nağıyev Prezident İlham Əliyevin müraciətini qonaqlara çatdırıb. 10-cu sesiyanın Bangladeşli sədri Şahcahan Kemal 11-ci sesiyanın sədirliyini Azərbaycan Turizm Agentliyinin rəhbəri Fuad Nağıyevə ötürüb. Sesiyada müxtəlif müzakirələr keçirilib. Hər zaman İslam ölkələri ilə Azərbaycan arasında həmrəylik, qarşılıqlı münasibət yüksək səviyyədə olub və bu tədbirdə bunun yeni bir göstəricisidir, yeni bir nişanəsidir. Tədbirin yekun olaraq iki sənəd qəbulunu nəzərdə tutulub. Bunun biri Bakı deklarasiyasıdır, isə Bakı bəyannaməsidir. Bu iki bəyannamədə Azərbaycanın haqq səsi kifayət qədər açıq şəkildə göstərilib və İslam Əməkdaşlıq Təşkilatı üzv olan ölkələrin işğaldan azad olmuş ərazilərə investisiya yatırması, eyni zamanda turizm infrastrukturunu formalaşdırmasında yaxından iştirak etməsinə dəvət olunublar və eyni zamanda Ermənistanın işğalçı siyasəti və bu işğal nəticəsində Azərbaycanın turizm potensialına vuran zərbədə açıq şəkildə bəyannamədə öz əksini tapıb.